Aziz kadınlar, bayramınız mübarək. Azərbaycan Radiosu bu bayram günündə sizə şair Nəbi Xəzrinin ana poemasından bir parçanı təqdim edir. 1970-ci ildə lentə alınan bu poemanı xalq artisti Əli Zeynalov səsləndirib. Bu axşam saçlarımda gəzdi ana əlləri, isti ana əlləri. Boz çınar yarpağıdır o göy damarlı əllər. Bir evin dayağıdır doğma qabarlı əllər. Üstümdə zaman zaman əsti ana əlləri. Neçə dərdin yolunu kəsti ana əlləri. İsti ana əlləri. Yenə də saçlarımda gəzdi ana əlləri. Titrədi yarpaq kimi, əsti ana əlləri. Açdım uzaq illəri, nur yağdı göyə, yerə. Məni bir qonaq kimi, uşaqlıq çağlarına apardı birdən-birə, isti ana əlləri. Yenə də saçlarımda gəzdi ana əlləri. O əllər qayğılı, sakit, mükəddər. Düşünür, anamın fikri hardadır? İndi xəyalında qalsa da rənglər, gözünün şəfəqi xalılardadır. Hər xalı anamın nurlu xəyalı. Sarı rəng nar qabığı, qara rəng qoz qabığı. O əllər bir qəlbin nəğmələrini dindirib rənglərə işıq verərdi. O əllər hananın ilmələrini arfa telləri tək dilləndirərdi. Yenə tellər kimi dillən ay əllər, rənglərin dilini bilən ay əllər. Öpdüm diz çökərək o əlləri mən.